Başı Qran Şiləmi qabağı bizim Yaponiyada və bir çox yerlərdə təlim məşqi planşlarımız da oldu. Yəni ciddi hazırlaşırdıq bu yarışa. Əsas da məqsədimiz bizim qarşıda gələn Avropa çempionatının Avropa oyunlarıdır, kiçik bilirdə. Bu Qran Şiləmi də bizə həm sınaq yarışı idi, həm də olimpiya oyunlarına lisensiya xalı verdiyinə görə ciddi hazırlaşmışdıq bu yarışa. Təbii ki, öz doğma diyarımızda olduğumuz üçün bizim üçün biraz məsuliyyətli idi. Həm də rahat idik ki, öz yəni doğma diyarımızda idi. Əlbəttə ki, hər bir yarışa yəni medal qazanmaq üçün, yəni finala yüksəlmək üçün çıxıram. Bu yarışa da yəni özümə inanırdım ki, yəni bu yarışda yəni nəticə qazanaram. Finala qədər bir çox yəni güclü rəqiblər üzərində qalib gəldim və finalda da görüşdüyüm rəqib üzərində 2-3 dəfə onun üzərində qalib olmuşdum və özümdə inam var idi ki, yəni bunun da üzərində qalib gəlib Qran Şiləmi qalib olaram. Amma onun da elə oldu ki, yəni cüzi bir səhvliyə görə məğlub oldum. Yəni rəqib mənə əks sifətdə tutaraq məğlub oldum, yəni ikinci oldum. Buna görə biraz məyus oluram. Amma yenə belə ümumilikdə götürəndə, bütün çıxışlarımı götürdükdə, yəni qənaət bəxşdir, yəni razı qalıram.